işğaldan azad edilmiş ərazilərdə silah sursatların, mina və digər partlayıcı vasitələrin aşkar edilməsi məqsədilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Şuşa rayon polis şöbəsinin və dövlət təhlükəsizliyi xidmətinin müvafiq qurumlarının əməkdaşlarının birgə keçirdikləri növbəti tədbirlər zamanı şəhər ərazisindən bir pulemyot, bir avtomat, 3 əl qumbarası, bir qumbara atan mərmisi, 691 ədəd 7.62 kalibirli patron və digər döyüş sursatları aşkar edilərək aidiyyat üzrə təhvil verilib. Lionel Messi'nin gözyaşını sildiği salfet hərraca çıxarılıb. Bununla bağlı elan Mercado Libre platformasında yerləşdirilib. Elana əsasən, Argentinalı ulduzun Barcelona klubundan gedişi ilə bağlı mətbuat konferansında çıxışı zamanı gözyaşlarını sildiği salfet 1 milyon dollar olaraq qiymətləndirilib. Qeyd edək ki, Messi avqustun 8-i baş tutan mətbuat konferansı zamanı Barcelona klubundan gedişi barədə danışarkən emosiyalarına hakim ola bilməyib və ağlayıb.